bunu Vasip Talıboğlu'nun üzerinde eleyirlərsə, mesela Vasip Talıboğlu'a o ad yaraşdırılırsa, demeli Vasip Talıboğlu'nun apardığı siyasetten müəyyən problemler olubdur ki, bunu Vasif Talıbov'un adına yaraşdırmaq mümkündür. Xarici güc mərkəzləri məhz Vasif Talıbovun üzərində öz oyunlarını qururlar. Səbəb isə Talıbovun apardığı yanlış siyasətdir. Bu sözləri Kanaloncu nefrində yayımlanan Naxçıvan Sadı verilişində ovqat.com saytının rəhbəri Heydər Oğuz bildirib. Daha sonra o əlavə edib ki, Vasif Talıbov insanları Naxçıvandan elə didərgin salıb ki, bəzi hadisələrdə etnik problemlər yaranmağa başlayıb. Daha ətraflı video sujetdə. Baxın, Rüstəm bəy, niyə məhz bu Vasif Talıbovun üzərində oynanılır? Bak, bu etnik oyunlar, bu etnik qarşı durma oyunları. Niyə Vasif Talıbov ne edib ki, o ad ona yerəkdə uyğun gəlir? Baxın, deyək ki, mən bir təxribatçıyam. Mən bir yeri patlatmaq istəsəm, əlimə kibriti alıram, gedirəm. O kibriti çəkirəm, orada hara atarım, orada hardakı partlayıcı bir maddə var, orada hardakı bir benzin yeri vardı, orada hardakı bir o belə deyək, o patlamağa meyilli yanması üçün mümbit bir şərait var. Bir şərait vardı, bəli. İndi əgər bunu Vasif Talıbovun üzərində eləyirlərsə, məsələ Vasif Talıbova o ad yaraşdırılırsa, deməli Vasif Talıbovun apardığı siyasətdən müəyyən problemlər olubdur ki, bunu Vasif Talıbovun adına yaraşdırmaq mümkündür. Yəni elə deyil, məsələ bax məntiq onu deyir. İndi Vasif Talıbovun Azərbaycan üçün hazırlanan bu qorxunç ssenarinin mərkəzi fiquruna çevrilməsinin başıca səbəbi də məncə Vasif Talıbovun yanlış siyasətini axtarmaq lazımdır ki, bu yanlış siyasət həmən təxribatlar üçün mümbit şərait yaradır. Baxın, deməli o bu son 25 ildə Naxçıvanda apardığı parçala hökm sür siyasəti bu cür təxribatlara zəmin hazır. Bunu açıq demək lazımdır. Yəni bu çox açıq şəkildə onun apardığı bu siyasətlər Naxçıvanda və yaxud Azərbaycanda o cür o düşüncələrin yaranmasında rol oynayır və xarici güc mərkəzləri də məhz Vasif Talıbov üzərində öz oyunlarını qururlar. Çünki ona yaraşır o ad. Çünki o Naxçıvanda elə bir dənə çətin vəziyyət yaradıbdır ki, o insanları elə didərgin salıb ki, Naxçıvandan. İnsanlar ona o qədər nifrət edirlər ki, və elədiyi hadisələrdə də bir etnik problem görüblər. Baxın, Naxçıvanlı iş adamı Naxçıvandan qovalanır. Naxçıvanlı iş adamı Naxçıvanda o iş görmək imkanını əlindən alınır Naxçıvanlı iş adamın. Amma burada kimlər ön plana çıxarılır, onun yerinə kimlər gətirilir? Türkiyədə yaşayan o kimliyi müəmmalı insanlar gətirilir və sonradan da məlum olur ki, bunlar FETÖ-dan mühakimə olunurlar, FETÖ-dan bu dəqiqədə də o məhkəmədə işləri gedir.